Salam, Azərbaycan dilində xəbərlər proqramı MOAM-BN-in 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübərovadır. Gürcüstanda koronavirusa 4445 yeni yoluxma halı qeyd alınıb. Bu barədə məlumat xəstəliklər nəzarəti üzrə Milli Mərkəzi yayar. Ölkədə son 24 saatda 3508 nəfər sağalıb, bir sutqada 77 pasiyent həlak olub. Stop COVID-19-də olan məlumata əsasən son 24 saat ərzində 50782 ədəd test aparılıb. Mikhail Saakashvili müəyyən şərtlərlə aclığı dayandırır. Sabiq prezident aclıqdan sonraki rehabilitasiya dövründü mülkü çox profili klinikada keçirməyə tələb edir. Saakashvili'nin zahatına görə 18-ci Qıldani müəssisəsində təhlükəsizlə və psixoloji təzyiqdən qorunmağa zəmanət yoxdur o. Qori xəstəxanasına köçürülməsində böyük təhlükə hesab edir. Strasburg məhkəməsi Mikhail Saakashvili'nin aclıq aksiyasını dayandırmağa çağırıb. Məktuba əsasən Gürcüstan hökuməti müvəqqəti tədbiri olaraq Saakashvili'nin təhlükəsizliyini adekvat şəkildə müalicəsini və aclıqdan sonraki rehabilitasiya ilə təmin etməlidir. Həmçinin Saakashvili'nin hazırki vəziyyəti ilə bağlı məhkəməyə gündəlik məlumat çatdırılmalıdır. Müxalifətin bir hissəsi hesab edir ki, keçmiş prezidentin 18 saylı müəssisəyə köçürülməsi və yerləşdirilməsinin kadrlarının yayılması ölkənin imicinə xələl gətirir. Müxalifətin bir hissəsi də bu kadrların yayılmasının ictimaiyyət arasında mövcud qülfləşməni daha da dərinləşdirdiyini bildirir. Milli Hərəkatın verdiyi məlumata əsasən video görüntülər keçmiş prezidentin aldadıldığını və zorla Qıldani tibb müəssisəsinin yerləşdirildiyini təsdiqləyir. Gürcü arzusunda isə bildirirlər ki, video kadrlar Mikhail Saakashvili'nin Qıldaniyə köçürülməsi faktı ilə müxalifətin manipulyasiya aparmaması üçün ictimailəşdirib. Ukrayna Gürcüstandan tələb edir ki, Ukrayna vətəndaşı Mikhail Saakashvili'yə layiqli davranılsın, Ukrayna üçün Saakashvili'yə qarşı zorakılıq törədilməsi isə qəbul edilməzdir. Bu bəyanatı Ukraynanın Xarici İşlər Nazirinin müavini Gürcüstan Ukraynadakı səfiri Georgi Saakashvili ilə görüş zamanı bildirib. Məlumatı Ukrayna mətbuatı yazır. Nazir müavini xüsusilə qeyd edir ki, Ukrayna Saakashvili hüquqlarının qorunması yenə də xüsusi diqqət yetirir, bu isə beynəlxalq hüquq normalarının əsasən Gürcüstanın məsuliyyətidir. Avropalı parlamentar Viola von Kramın penitensiyar xidmət tərəfindən ictimailəşdirilən video materiala münasibət bildirir. O bildirir ki, bu videoların Gürcüstan hökumət tərəfindən yayılması acınacaqlıdır. Saakashvili aclıq aksiyasını dərhal dayandırmalı, lazım edib bir yardım almalı və özünü siyasiləşdirilməmiş məhkəməsində iştirak etməsinə icazə verilməlidir. Avropa parlamentarının Twitter səhifəsində həmçinin oxuyuruq ki, məsələ çox siyasiləşdirilir və Gürcü arzusu getdikcə əvvəlki hökumətə bənzəyir. Milli Hərəkat tərəfindən təşkil olunmuş aksiyalar gündəlik rejimdə keçiriləcək partiyanın lideri bugün Tbilisi-dəki lokasiyada eyni zamanda iki aksiyanın keçiriləcəyinin anonsunu verib, etirazlarda koalisiya müxalifət nümayəndələri də iştirak etməyi planlaşdırır. Onların sözlərinə görə Mikhail Saakashvili'nin azadlığa buraxılması və növbədən kənar parlament seçkilərinin təyin edilməsi tələbi dəyişməz olaraq qalır. Hakim komandada isə müxalifətin vəziyyəti süni şəkildə gərginləşdirməyə çalışdığını bildirirlər. Gürcüstan Prezidenti Avropa İttifaqının Ali Nümayəndəsi Joseph Borrell və Avropa Şurasının Beynəlxalq Əlaqələr Departamentinin direktoru ilə birlikdə Paris Sülh Forumunun panellərindən birinin işində iştirak edib. Gürcüstan Prezidenti Kolumbiya Universitetinin professorunun suallarını cavablandırıb, Gürcüstan xarici siyasəti, strateji tərəfdaşlıq və Rusiyanın təcavüzkar siyasəti barədə danışıb. Bu sizə 12.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 15.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.